Səhər səhər saat 6 Zırıvcı doğma kəndimi buradan seyr edirəm, quşların səsi. Bu da səxavət. Kəndə bax, əsəbləşir, geri qayıdır. Ay, əsəbləşmə, gəl bəri, gəl. Əsəbləşmə, gəl bəri. İnşallah, buranı alan oğlan oranı daracaq. Başka elime ne gelebilir? Bu da şairimiz Zahid Muxtar. Deyirəm, ay şair. Mən sadəcən doğma kəndimizə deyirəm. Gələk uzaqdır, necə baxaq? Sabahın xeyir, sabahın xeyir. Şair, həyatda da bundan gözəl. Ay, de qadan hanım, de, bax, yonma. Dedi, sən çəkirəm, sən şeir edib, getmə çox qabağa. De, sən canım, de. Dedi, sən mənə çəkəcəm, qoy bil. Bir yanı yonmalı qatar qayalı. Yonma qatar qayası. Bir yanı çəmənli, çəhliş orada. Bax, bu çəmənli, çəhliş orada. Atmazlar. Ay, qoy şehir desin dayan. Bir yanı yonmalı qatar qayalı. Bir yanı çəmənli, çəhliş orada. Əlvan bir xalı idi Bayram Hüseyin yalı, naxışlı, ziniyyətli, bəzəhliş orca. Bayram Hüseyin yalıdan durmuşuq. Bir yanı keytinin axar baxarı. Keyti dağı. Bir yanı qonurun al yaylaqlar. Bu da qonur, qotur dediyimiz. O yerli dərənin buz bulaqları. Bax, bu da yerli dərəmiz. Dumanlı, çikinli, küləhliş. Bax, bu da dumanlı, dumanlı. Çalar da ailəsiniz Cələnin çayı. O deyil, ağaran yer Cələnin çayı. Ay Zahid Muxtarın məhəbbət payı. Ərən oğulların haya, harayı, süfrəsi, qonaqlı, çörəhli şorcu. Ərən oğul olsun, ilk qonaqlı. Ərək? Yox, yox.